Sənə görə tarixin ən yaxşı qapıçısı. Mənə görə tarixin ən yaxşı qapıçısı Iker Casillas'dır. O həm dünya çempionu, həm Avropa çempionu, eyni zamanda Çempionlar Liqasının qalibidir. Iker Casillas. Bəs hazırda? Hal-hazırda mən deyərdim ki, son vaxtlar UEFA Çempionlar Liqasına fikir versəydik, biz Donnarummanı deyə bilərik. Sənə görə tarixin ən yaxşı müdafiəçisi. Tarixin ən yaxşı müdafiəçisi, ümumiyyətlə tarixdə ən yaxşı müdafiə sistemi İtalyanlarda olub biz. Cannavaro'nu deyə bilərik, qızıl top mükafatına layiq olan müdafiəçidir, amma mən seçimi İspanlardan edəcəm, Sergio Ramos. Bəs hazırda? Hal-hazırda Van Dijk. Sənə görə tarixin ən yaxşı yarım müdafiəçisi. Mənə görə tarixin ən yaxşı yarım müdafiəçisi Zidane'dır. Zidane düşünürəm ki, tamam fərqlidir. Yəni düzdür, Iniesta sevərlər də var. Mən Iniesta'nı da sevirəm, amma Zidane tərəfdə olacaq. Bəs hazırda? Hal-hazırda Bruno Fernandes. Sənə görə tarixin ən yaxşı hücumçusu. Tarixin ən yaxşı hücumçusu biraz bu seçimdə çətindir, amma mən Adriano'nu çox sevirdim. Bəs hazırda? Hal-hazırda Viktor Gyökeres.